Selam kanalıma ve yeni videoma hoş geldiniz. İnşallah severek, beğenerek izleyeceğiniz bir videolar. Neler ettim, neler hazırladım, günümüz necə keçdi, bunu kısa da olsa sizinle paylaşıram. Bugün evdilerim bize geleceği akşam, ona göre biraz hazırlık görürüm. Gün ortada artık başlamışam şirinatlarımı pişirmeye. Koynara, koynara. Gelin.
Bu ondan bahar desin. Çok güzel. Doğru. Qonaqların gedəndə artıq çox gec idi. Uşaqların yatmaq vaxtı idi. Aparıb onları yatırtdım elədim. Ona görə işlərim qalmışdı. Səhər tezdən oyanırıq, bildiyiniz kimi. Səhər tezdən oyandım. Saat 8-də işləmiş, 8-in yarısı olardı. Elə ilk işim buranı yığışdırmaq oldu. Hər kəsə yenidən salam kanalımıza, videomuza xoş gəldiniz. Artıq o qədər... Artıq o qədər öyrəşmişəm videolarıma sonradan səs yazmağı. Ona görə də video çəkən zaman həqiqətən unuduram. Ona görə videonun yəni bu hissəsinə kimi... əlavədən səs yazma elədim və yaxud da ki yazı ilə yazdım. Səhər-səhər tezdən oyanmışdıq. Ümumiyyətlə biz elə tezdən oyanırıq. Yoldaşım işə getdiyinə görə saat 7-də artıq oyanmış oluruq. Saat 8-in yarısı 8-ə qalmış. Mən başladım qonaq otağını yığışdırmağa, təmizləməyə. O hissələrdə izlədiniz onsuz da. Daha sonra yenə həmişə gördüyüm gündəlik işlərimi gördüm, yuxarıları yığışdırdım, ən sonda yeməyimi qoymuşam bişməyə, arazı yatırtdım, arazı yatıb, o yatmışkəndən belə güllərim var idi, bunu dünən eltim gətirib əçmək üçün bir qabım boş idi, gül qabı, onları əçdim, belə. Bundan sonra da nələr eləsək, inşallah onu da çəkib paylaşıram sizdən. Belə çiçək dədə. Həm, gözəldir. Həm, bunun bir şey var. Havada o qədər istilik, belə xoş bir şey var. Elə bir belə yaz havasıdır, yaz fəslidir. Adamın belə çox xoşuna gəlir. Hə, ört. Dədə. Niyə gəlmirsən ki, indi? Dədə. Hə, yox. Mehri bunlar. Mehri, niyə töküpsən, Mehri? Çıbdək. Divarı niyə bu üçünə qoyursan? Yəmişdir. Nə?
oynatayım. O da Günorta uşaqlara yoldaşıma yemək indi hazırlayıram. Süfrəyə çevirim yesinlər. Burana pulov bişirmişdim. Yanına da tuzlu balıq. Günortadan sonra görəcəyim işlər var idi və həm də çəkəcəyim videolar. Təəssüf ki, alınmadı. Çünki günortadan sonra özümü çox narahat hiss elədim. Bəlkə də xəstələnirəm. Mənə elə gəlir, ona görə beləyəm. Yəni, indi də elə deyilə, başım çox ağrıyır, özümü çox belə pis hiss edirəm, nəsə narahatam. Ona görə nə bir iş görə bilmədim, nə də video seçə bilmədim. Daha sonra bir də axşam, artı axşam idi ki, mən videonu çəkməyə başladım. Axşama yeməyi hazırladım, dovğa. Yanında başqa heç bir şey hazırlaya bilmədim. Hazırlasam da heç yeyilmir bizdə, yəni tək belə dovğanı yeyirlər. Belə yeməyi də hazırladım. Arazda həmişə kimi öz işindədir. Və dəyərli izləyicilərim, daha bir videomun da sonuna doğru gedirik. İnşallah sevərək, bəyənərək izlədiyiniz bir video oldu. Əgər bəyəndinizsə, bəyəni işarəsinə basmağı unutmayın. Kanalıma hələ də abunə deyilsəniz, abunə olmağı da unutmayın. Sağ olun, sağ olun, qalın, Allah'a əmanət olun.